da vicdan olsun ki, traktör də bizim bizim milli takım olaraq gəlir. O elədir də, öbürü takımın traktör Əli, bir də sıx dur, sıx dur, traktoru da Günəli soydaşlarımızı təqdim edirik sizə. Onlar da Azərbaycan yığma komandasına dəstək olmaq üçün hal-hazırda meydanın qarşısındadırlar. Baxın, oraya başqa dilal. Biraz ortaya Siz aşağı çöz, çöz aşağı. Çöz aşağı ayıq ol. Traktor atırı dur. Dilal, traktor düz dur. Biz elə bu yarı yavrum. O bir fırat fırat. Ayıq ol. Ayıq ol, elə tut. Yaşayacaq tutun hamısını. Bu iki oyundan nə gözləyirsiniz? Doğrusu, qələbə gözləmirəm, amma özümə bir mənəvi borc bildim ki, gəlim Azərbaycan milli komandasına dəstək verim. Həm də bu, bizim milli ruhumuzdan gələn bir məsələdir. Bizim Almaniyada bayrağımız dalğalanacaq və ümid edirəm ki, bu gün də olmasa gələcəkdə Azərbaycan futbol yığma komandası, milli yığmamız, milli hakimiyyətimiz dövründə mütləq yaxşı qələbələr çalacaq. Uğurlar. Siz bugün Azərbaycanı dəstəkləməyə gəlmişsiniz. Biz bu günlərim Quzey Azərbaycan Cümhuriyyətinin, yəni bölünmüş bir millətin, neçəyə bölünmüş bir millətin milli takımını dəstəkləməyə gəlmiş. Doğrudur. Onu düz deyirsiniz. Çünki hər zaman bir onu demək lazımdır ki, bizim nədir bir millətimiz var, onu ola bilər ki, bölünmüş olsun, amma biz o bölünməni rəsmətə tanımırıq. O bayrağı ki, bir millət qaldırıb Birləşmiş Millətlər Təşkilatına, o bayraq heç zaman enilməyəcəkdir. Biz hər zaman Quzey Azərbaycan və eləcə Güney Azərbaycan dövlətçilik sistemi ilə yanayıq. Hər nə qədər burada bizim vətəndaşlarımız hər tayından gəlib burada bizim milli takımımıza yardımcı olur, biz olan hamısına minnətdarıq. Bəs oyundan nə gözləyirsiniz? Oyundan bunu əlbəttə ki, oyuna gəlmişik, biz istəyir, bizim milli takımımız qazansın. Amma bu milli takım bu günlərin ki, burada oynur. Dünyanın ən böyük bir milli takımı olan Almaniyanın qarşısında mücadilə etməkdədir. Biz hətta burada utussaq da bizim millətimiz qazanır. Çünki ta dünənə qədər bizim millətimizin, bizim dövlətimizin bölünmüş parçalarında yaşayan millətimiz ki, heç dünya ictimaiyyəti adı yoxdur, bu günlərin o bayraq burada qaldırılıb, hətta biz utussaq da qazananlardan biri olmalıdır. Əlbəttə ki, bizim ürəyimiz çırpınır milli takımımızı qazanması üstündə və millətimizin dünya üzərində sevinməsi üzərində biz çox sevinirik və sevinəcəyik də. Çox sağ olun. Almanlardan bir... Siz Azərbaycanı dəstəkləməyə gəlmişsiniz Güney Azərbaycandan. Xeyr, Quzey Azərbaycandan gəlmişəm, amma fərq eləmir. Azərbaycan Azərbaycandır. Nə o tay var, nə bu tay var. Azərbaycan Azərbaycandır. Burada bir daha sübuta yetirilir, həm Quzeydən, həm Güneydən kifayət qədər dəstək gəlib Azərbaycana. Fərqi yoxdur, bilirik ki, Almaniya bu dəqiqə aktual dünya çempionudur. Hətta buradan bir xal götürmək belə böyük bir qələbə sayılar. Nə gözləyirsiniz oynanın ümumiyyətlə? Gizli favorit deyilən söhbət var. Yəni, Almanlar özlərinin ikinci komandası ilə çıxacaqlar meydana. Birinci komandanı bıraxmayacaqlar, Almanlar ikinci komandanı çıxacaqlar. Bizimkilər biraz taktika, biraz siyasət işlətsələr, ən gücləri bıraxsalar, biraz da beyin işlətsələr. Xala biraz yetir. Şəxsən ona inamımız olmasa, az olursa belə, bu stadiona gəlməzdik. Təşəkkür edirəm. Sağ ol. Əziz dostlar, hal-hazırda Azərbaycan Respublikasının himni... Burada. Bu iki oyundan siz nə gözləyirsiniz? Valla, gözləyəcəyimiz bir şey yoxdur artıq. İnşallah ki, udar. Amma uğurlar arzulayırıq da. Yəni, fərqi yoxdur, udsa da, udursa da, qürbətdə olan bütün həm vətənlərimiz gəlib, milimizə dəstək olur. İnşallah ki, uğurlu nəticələr əldə eləyər. Almaniyada yaşayan Azərbaycanlar kifayət qədər dəstək verirmi bu oyuna? Yoxsa yetərincə deyil? Düşünürəm ki, kifayət qədər dəstək verir.
Azərbaycan, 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 Azərbaycan. Öz biləti. Siz bugünkü oyuna nə gözləyirsiniz? Biz ancaq Azərbaycandan, öz millimizdən uğur gözləyirik, uğurlu nəticə gözləyirik. İnşallah qalib olmasaq da bir-iki dənə qol vurarıq. İnşallah. Yani komandamız. Sizcə ümumiyyətlə Almaniyada yaşayan Azərbaycanlılar kifayət qədər bu oyuna dəstək verirlər? Bəli, bəli. İndi baxın ətrafa, görün nə qədər adam gəlib. Azarkeşlər çoxdur, yəni gəlmək istəyənlər çoxdur. Gələcəkdə, gələcəkdə, yəni AFA, yəni bu işlərlə bağlı kimlər ki var, cəmaata bilet ayırsalar, insanlar gələr burada futbola yəni baxarlar. İndi bu dəfə az bilet verdilər. Ona görə bu qədər az adam var. Amma bilet problemi, bilet problemi oldu. İnşallah gələcəkdə indi çox adam burada, ürəkləri burdadır. Çox adam istəyir gəlməyə bura. Yəni bu gün gələ bilmədilər. Hə, başqa ölkələrdən də gəlmək istəyirdilər, amma bilet məhdudiyyəti olduğuna görə gəlib iştirak edə bilmədilər. İnşallah gələcəkdə bunu nəzərə alsınlar. İnşallah ki hamı da gəlib yəni oyunu seyr eləsin, millimizə dəstək olsun. Azərbaycana deyəcəkləriniz var mı? Azərbaycana nə deyə bilərik? Şahlarına... Salamlar. Salamlarımızı göndəririk. Uğurlar arzu edirik. Harda olmamızdan asılı olmayaraq ürəyimiz vətənimizlə, xalqımızla döyünür. Yaşasın Azərbaycan. Əlbəttə. Yaşasın Azərbaycan. Azərbaycanın şərəfi məqlubiyyət edir. Şərəfi yox. Gördün mü? Gələbəyə qalabəyə. Sən buna qaldın? Oyun neçə ili köbrəndir? 4000-dən qaldın. Kəbrə. Neçə ili köbrəndir? Neçə illəri köbrəndir? Aha, buyur. Almanya bizdən çox güclüdür, başa düşürük. Amma indi gəlmiş yaz da olsa ümid var. İndi ümidimiz odur ki, heç olmasa heç isə olsun da, yəni heç isə olsa yaxşı nəticədir. Bəlkə indi alındı oyundur, nə bilim. Əsas odur ki, birinci taymda qol buraxmayaq. Ümumiyyətlə, millinin dəstəklənməsindən həm vətənlərimiz, yəni Azərbaycandan gələnlər razısızmı, yəni dəstəkləyən insanlardan? Hə, bir adam çoxdur, fanat çox gəlib. Bütün Almaniya şəhərlərinə, mən gördüm burada Fransadan gələnlər var. Türklər var, biz dəstəkləyirlər. Biz özümüz məsələn Düsseldorfdan gəlmişik. Başqa-başqa şəhərlərdən, Paderborndan gələnlər var, Herforddan gələnlər var. Açığı gözləmirdim ki, bu qədər adam olsun. Mən Cənubi Azərbaycandan gələnləri gördüm. Mən gördüm, Türkiyədən gələnlər vardı. Hətta onlar ayın 18-i Qarabağın oyununa İtaliya gedirlər. Onların əllərində bilet var. Yəni belə fanatlar gördüm. Çox sevindiricidir. Vətənə nə demək istəyirsiniz? Hamıya salamlar. Ümid, yəqin ki ümid var ki, yəni xal götürmək olar da indi. Yəqin ki qoy ümid olsun biraz. Təşəkkür edirəm. Sağ ol.
hal-hazırda biz deməli həmin meydandan, yəni oyunun keçirildiyi meydandan yayım edirik. Və Azərbaycan komandasını dəstəkləyən fanatlar hal-hazırda meydandadır. Azərbaycan bayrağını açıblar. Gördüyünüz kimi həm vətənlərimiz milliyə dəstək vermək üçün meydandadırlar.